Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin eminatlarım bizi izlediğiniz için. Azərbaycan Respublikasının Ukraynadakı səfirliyi Kiyevdə Azərbaycan vətəndaşları Misir Qasımlı və Süphan Quliyevin məhkəmə işi və həbs məsələsi ilə bağlı açıqlama yayıb. Səfirlikdən verilən məlumatda bildirilir ki, 6 dekabr 2022-ci il tarixində Azərbaycan Respublikası vətəndaşları Misir Qasımlı və Süphan Quliyev Ukraynanın Kiyev vilayəti Obukhva rayon məhkəməsinin qərarı ilə 8 il müddətinə azadlıqdan məhrum olunublar. Bildirilib ki, Böyük Britaniya vətəndaşının şikayəti əsasında Ukrayna Cinayət Məcəlləsinin bir sıra maddələri üzrə cinayət işində təqsirləndirilən Misir Qasımlı və Süphan Quliyev 2021-ci ilin 9 iyun tarixindən saxlanılıblar. Misir Qasımlının ailə üzvləri səfirliyə məlumat verdikdən sonra səfirlik məsələ üzrə zəruri tədbirlər həyata keçirib. Misir Qasımlının ailə üzvləri və şəxsən özü ilə telefon əlaqəsi saxlanılıb. Vəkili və qohumları ilə dəfələrlə görüş təklif olunub. İttihamların erməni əsilli şəxslərin sifarişi əsasında olduğu istintaq zamanı və məhkəmə prosesində bir sıra qərəzli məqamların eləcə də hüquq pozuntularının mövcudluğu barədə səslənən fikirlərə aydınlıq gətirilməsi məqsədi ilə səfirlik tərəfindən müvafiq iş aparılıb. Bu məlumatlardan narahatlığın əks olunduğu müraciətlər səfirlik tərəfindən Ukrayna Xarici İşlər Nazirliyinə ünvanlanıb. Ümumilikdə məsələ üzrə Ukrayna Xarici İşlər Nazirliyinə 10 nota, digər qurumlara çoxsaylı məktublar göndərilib. Proses səfirliyin diqqət mərkəzində saxlanılıb. Səfirlik məsələ barədə məlumat aldıqdan sonra bütün iclaslarda iştirak edib. Hazırda müdafiə olunan tərəf məhkəmə qərarı ilə bağlı müvafiq apellyasiya şikayətinin verilməsi istiqamətində iş aparır. Səfirlik məhkəmənin işinə və hüquqi prosedurlara müdaxilə olmadan prosesin ədalətli şəkildə həyata keçirilməsi məqsədi ilə qanun çərçivəsində bütün mümkün zəruri tədbirlər görməkdə davam edir.